BMƏT Azərbaycanın Baş Assambleyasının xüsusi sessiyasının çağırılması tələbinə qəbul edib. Bu barədə Baş Assambleyanın rezidentinin sözçüsü Monica Gray le jurnalistlərə açıqlamasında deyib. Belə ki, BMƏT Baş Assambleyasının 78-ci sessiyasının prezidenti Trinidad və Tobago'nun müsabiq baş naziri və BMƏT yanında daimi nümayəndəsi Janice Francis Azərbaycanın BMƏT yanında daimi nümayəndəliyindən məktub göndərib. Məktubda BMƏT Baş Assambleyasının prezidenti Azərbaycanın Qoşulma Mərkəzinin Koordinasiya Bürosunun sədri qismində fövqəladə xüsusi sessiya çağırılması tələbini qəbul etdiyini bildirib. Baş Assemlianın xüsusi sessiyası 26 oktyabr tarixində BMT-yə üzv olan 120 ölkənin, 18 müşahidəçi ölkənin və 10 müşahidəçi təşkilatın iştiraki ilə BMT-nin Nyu Yorkdakı qərargahında baş tutacaq.